Birleşmiş Ştatlar İsrailin əlavə hərbi yardım tələblərini nəzərdən keçirir və bunu bazar günü elan etmək niyyətindədir. RTV xəbər verir ki, bu barədə ABŞ dövlət katibi Antony Blinken CNN telekanalına müsahibəsində deyib. İsrailin etdiyi konkret əlavə tələbləri nəzərdən keçiririk. Düşünürəm ki, bugün bu məsələ ilə bağlı xəbərlər eşidəcəksiniz, deyə o bildirib. Qeyd edək ki, oktyabrın 7-si səhər Qəzza zolağından İsrailə raket hücumları başlayıb və eyni zamanda yaraqlı qruplar İsrail hərbiçilərinin onlarla döyüşə girdiyi Yahudi dövlətinə daxil olub. Ordu müharibə hazırlığı vəziyyəti elan edib və tezliklə cavab olaraq dəmir qılınclar əməliyyatına başladığını açıqlayıb.